Kosmik turizm sahəsi sürətlə inkişaf edir. Bu il turistləri beynəlxalq kosmik stansiyaya aparmaq üçün iki uçuş planlaşdırılıb. Bu, bahalı əyləncədə təxminən 60 milyon dollara başa gəlir. Turistlər stansiyanın pəncərəsindən fantastik mənzərələr görəcəklər. Bu haqda məlumat 74-cü Beynəlxalq Astronavtika Kongresi çərçivəsində keçirilən növbəti plenar iclasda bildirilib. Müzakirələrdən sonra iştirakçıların sualları cavablandırılıb. Qeyd edək ki, bugün kongresin sonuncu günüdür. And it's also something that is quite new in space for